Kafkas İmareti Teşkilatı'nın lideri, Rusya'nın Ermenistan arazisinde yerleşen obyektlerinden birinde terror aktı planlaştırır. Bu barədə erməni mətbuatı hükümet mənbələrini istinadən yazır. Etibarlı bir mənbənin verdiği məlumata görə, hüquq mühafizə orqanları bu barədə məlumatlıdırlar. Umarov bildirib ki, Soçi qış olimpiadasını mütləq pozmaq lazımdır. Bu məqsədlə terror aktı törədiləcək. Əgər güclü təhlükəsizlik tədbirləri ilə əhatə olunmuş Soçidə mümkün olmasa, Umarovçular ruslara qarşı planlaşdırdıqları terror aktını nəzarətin nisbətən zəif olduğu yerlərdə həyata keçirəcəklər. Ermənistanda onlarla Rus obyekti var ki, onların bir hissəsi kifayət qədər qorunmur deyə erməni mətbuatı yazır.